hər vaxtınız xeyir olsun, əziz avtomobil sevərlər. Bugün sizə Avtosistem mağazasının usta rubrikasını yeni formatda təqdim etməyə çalışacaq. Bugünkü bizim Avtosistem mağazasının qonaqları da var. Şahin ustadır, Vəli ustadır, xoş gəlmişsiniz deyirəm. Verilişimizin hətta sponsoru da var, Yevrol yağları. Yevrol 40 ildən artıqdır ki, Hollandiyanın ən böyük müstəqil sürtki yağları istehsalçıdır. Yevrol məhsulları artıq 80-dən çox ölkədə mövcuddur. Tam xidmət yanaşmamıza uyğun olaraq, Yevrol sürtki yağları, təmizləmə və qulluq məhsulları və texniki mayələrdən ibarət portfelini təqdim edir. Yevrol məhsulları aparıcı avtomobil istehsalçıları tərəfindən təsdiq edilmişdir. Üstəlik Yevrol məhsulları peşəkar avtoidman yarışlarında, o cümlədən Dakar rallisində geniş istifadə olunur və sınaqdan keçirilmişdir. Geniş məhsul çeşidi ilə Yevrol yağlarını Avtosistem mağazasından əldə edə bilərsiniz. Bugünkü verilişimizin mövzusu Mercedes haqqında olacaq. Yəni çoxlarımızın, bir çox Mercedes sevərlərin mövzusu olacaq bu mövzu 212 Kuz haqqında. Ən çox sıradan çıxan ehtiyat hissələri barəsində yəni müştərilər nədən narahatçılıq edirlər? Niyə görə məsəl üçün bu 212 Kuz-a yeni modellər əvvəlki modellərə nisbətən ustalarda daha çox olurlar? Belə deyərəm ki, 212 Kuz-a deyil, bütün modellər barəsində, yəni o barədə danışmaq olar. Yəni hər modelin özünə uyğun çatışmayan cəhətləri olur. O da ki, zamanlama ilə əlaqədar olan bir şeydir. Belə ki, günümüzdə 212 Kuz-adan əvvəl 211 Kuz-alar var idi. Yəni heç o Kuz-alardan heç o qədər də yəni şikayət gəlmirdi. Var idi. Yəni ki, hal-hazırda yoxdur o şikayət. O model ki, özünü doğrultdu, tam bazara oturdu, idarə olundu. Ondan sonra onların müəyyən qəbahətləri silindi, getdi. 212 Kuz-a da əslində o qədər ilə çox defekti olan avtomobil deyil. Yəni, o avtomobillər ilk bazara təqdim olunanda dünya ictimaiyyətinə. Dünyanın ən rahat, ən yumşaq avtomobili kimi təqdim olundu. Bizdə burada Avropa standartlarından heç nəyində istifadə eləmirik. Təkərindən tutsun, şinlərindən. Ehtiyat hissələri. Onun ehtiyat hissələri istənilən halda onu seçimdir da. Müştəri istəyər, orijinallı da ala bilər. Dublikatını da ala bilər, lap Çin istehsalını da ala bilər. O seçimdir. Bunun gedir benzinidir. Yanacağı. Birinci növbədə. İlk növbədə bizim yanacağımız olur. Avtomobil Avropa istehsalıdır. Bunun katalizator sistemi Euro 6-ya, Euro 5-ya hazırlanır. İnjektor sistemləri axırıncı. Onda belə söyləyir ki, biz maşınları gətiririk bura. Özümüzə uyğun, belə deyək də, büdcələ istifadə edirik, sürürük və sonra da sıradan çıxır, deyirik ki, bəs bu niyə maşın? Əlbəttə ki, yəni bir avtomobili onu almamışdan əvvəl onun yanacağını, servizini fikirləşmək lazımdır. Standartda, normalda Avropa keçmiş sovet, post-sovet ölkələrinə serviz şəraitində avtomobili adi halda satışa buraxmır. Yəni, standart şəkildə satışa, Rusiya keçmiş sovet ölkələri üçün buraxılan avtomobillər xüsusi dəyişikliklər olunur. Ondan sonra onu buraxırlar servizə satışa. Nəyə görə ki, zavod verdiyi avtomobilə qarantiyada verir. Yəni, bizim yanacaqla, bizim yollarla o qarant müddətini başa vurmadan onlara zərər verməsin deyə. Onda mən belə başladım ki, problem bizdədir. Deyərdim ki, əndi ikinci əldə almalı olurlar. Bir kim maşında biz niyə problem axtarıq ki? Belə deyəm, Avropada artıq o istifadə olunur, bir növ oradan gəlmə olur. İndi orada da istifadə qaydaları var. İndi orada da, yəni, ola bilər ki, düzgün davranmazlar avtomobillə. Orada da uzun müddət dayanmış olar. Yəni, olur da avtomobildə elə. Bir halda ki, bizdə elə bir depal alınıb, yəni, büdcəsində uyğun olmayaraq gedib avtomobil seçim edir. Amma onun, deyək ki, mühərin yağıdır, əyləç sistemləridir, əyləç qəlibləridir. Var, bayaq Şahin üstə düz qeyd elədi. Yəni, elə, yəni, ikinci, elə var orijinal, var, yəni, bəzi firmalar da var, istifadə eləmək, amma lap aşağı səviyyədə olan firmalar da var ki, onlardan istifadə edirsən, avtomobil artıq, demək, şikəst hala gəlir çatır. Sağlam yerində burada çoxdur. Avtomobil sadəcə bir insan kimidir, bu qulluq sevir.
Ama Belarus da o bayağı da düzgün qeyd edildi ki, oradan da sağlam avtomobil gəlməyə bilər. Əlbəttə ki. Çünki mən elə bir adam tanıyıram ki, maşın sifarişidir gətirib avtomobili. Heç bir ay sürmür burada motor. Bəli. Motor vurub. Mühərrik. Mühərrik əlbəttə ki, orada elə olur ki, Amerika çoxu Amerikadan gəlmə avtomobillər olur. Ola demək olar ki, avtomobilin mühərriyin yağını unudurlar dəyişməyi. İstifadə edirlər, unudurlar. Onlar da sadəcə yəni avtomobil almaq yəqin onlar da mənə başa düşürəm ki, yəni çox rahatdır ki, bunlar onu yəni o dərinliyinə getmirlər. Gətirirlər bizə çıxardılar avtomobil artıq aşılanma gedir mühərrikdə. Yağ keyfiyyət aşağı olanda əlbəttə ki, bir detal aşılanma gedir, yilmə gedir orada. Onun belə gəlir, bura zəncirlər uzanır. Yəni üst 5-lərdən əsas söhbət gedir. 272 mühərriklərdən söhbət gedirsə, onların daha çox zəncirləridir. Orada ağırlıq valları var. Orada söhbət gedir. Hamısına aşılanma gedir. Yaxşı, biz alıcılar niyə? Başlayır avtomobil xətalar verməyə diaqnostikada. Müayinə edirsən, gözlər başladı. Qaz paylayıcının vanus sistemindən şikayət edir, qaz paylayıcından şikayət edir və yaxud zəncirdən şikayət edir. Çünki artıq uzanma gedib avtomobilin mühərriyi demək olar ki, yəni yürüşdən asılıdır. Bir harca deyək ki, 100 min yürüş gedibsə, zəncir uzanır. Hə, zəncir uzanma gedir. Yenə də deyirəm ki, yağdan olur əsas. Niyə uzansın ki, metal? O motoru xotladın, işə saldın. Ta söndürənə qədər daim hərəkətdədir. Daim hərəkətdədir. Keyfiyyətsiz yağ olanda yağın əsas keyfiyyəti nədən ibarətdir? Yəni mühərrikin temperaturuna dözməlidir. Mühərrikdən yaranan o temperatura, sıxlığa, gərginliyə o dözməlidir. Məncə seçimi düz eləsələr, Şahin usta əlbəttə yağ məsələsi. Yağ məsələsi. Seçimi düzgün eləsələr, yəni bizdə gedirsə söhbət, əgər mühərrikdə qulluqdan asılıdır da, bayaq yenə deyirəm, gedirlər elə bir ki, bir dəb halına çevirir, yəni bir, haradansa bir avtomobili gətirir, ancaq onu qulluğun qoruya bilmir. Çalışır ki, ən ucuz detallardan istifadə edir, ən ucuz yağlardan istifadə edir. Fikirləşin ki, bu xaricdən gəlir, bu yağlarsa, yəqin ki, bu valyuta ilə alınır. Bizə çörəndə, yəni bizim manata çox, yəni ucuz başa gətirir, 60 manata mühərrik yağı seçim edirlər. Əlbəttə ki, o yağı indi götürəndə bunu euro ilə ya kurslarla müqayisə edilsəm, yəni dəyəri nəyə gəlir düşür? Bu mühərrik əlbəttə ki, ya unudurlar yağın dəyişmə müddəti uzanır. Yəni yeni elə sürücülərimizə bunlardan heç xəbərsizdirlər. Bilmirlər ki, yağın haçan dəyişmək lazımdır. Əsas yağın seçimli düzgün olunmalıdır. Həm də ki, istərsəm əlbəttə ki, bu bizim xaslarımız var. Burada indi istər-istəməz o böyük texnikalarda o necə motor saat söhbətləri olur ki, az saat satanda mühərrikin yağın dəyişirlər elə. Bizdə heç onu nəzərə alan yoxdur ki, harca xaslarda qalırlar. Nə qədər xaslarda qalırlar. Amma o mühərrik artıq işləyir. Yağı belə deyim də, seçimini əgər bu mühərrik bu yağı tələb eləyirsə, həqiqətən də həmin yağı ora süzərsənsə, onu probkada qaldın, nə bilim, naqoşka çıxdı, 5 adam oturdu, bəli, yük vurdun, onun dop söhbətindir. Dop söhbəti, bəli. Mən həmişə müştərilərə belə izah edirəm, deyir, nə fərqi var ki, mən indi də bu yağı töktüm, ya onu töktüm, fərqi nədir? Deyirəm, yaxşı, belə bir şey var. Karapqaya niyə motor yağı tökmürsən? Yaxud da gidroslit elə karapqa yağı tökmürsən, yaxud da ki, mosta götürüb motor yağı tökmürsən. Yəni ona görə ki, bu detalın aşınmasına ora düşən gücə görə ona yağ hazırlanır. Əlbəttə. Məsələn, bizim işləyən vaxtlarımızda, indi Vəli usta da bilir, biz 90 neçənci illərdə işləmişik. Yəni o illərdə 5-6 ağzında yağ görməzdik, yox idi o vaxt. Yəni ki, bu yağlar zamanın tələbinə uyğundur. İndi ki, yeni model motorlar ki, icad olundu, o motorları da elə yeni dəqiq bir aparatlar, stanoklardan işləyirlər ki, onun yaxınlıq məsələsi, sıxılma məsələsi çox azdır. Əvvəlki mühərriklərdə qoşardılar bir başqa maşının arxasında, hələ sürütləyərdilər ki, görüb haça qatdanıdır. Amma indi onu o qədər dəqiqli ilə hazırlanır ki, onu startinə vurdun da ona əvvəlki kimi apqatqa deyirdilər də vəlisə. Ehtiyac olmur. Yəni elə bir şeyə hal-hazırda gərək yoxdur. Ona görə də onun öz yağı da olmalıdır. Onu nə deyirlər usta? Dopusk? Dopusk. Dopusk. Kod Dopusk, bəli. Yəni yaxşı, icazə kodu da belə deyək. Belə deyək də elə sürücü var ki, məsəl üçün, eyni Dopusk bir yağdır, biri bahadır, biri ucuz. Onu sürücülər bilən şey deyil.
o yine düşür ustaların bizim öfkətçiliyimizə ki, biz ona məsləhət görməliyik ki, biz də nədən məsləhət görməliyik, biz də elmli olmalıyıq ki, bunun nə anlam verdiyini biz bilməliyik. Yəni, onun müştəri hər şeyi bilə bilməz. O bilir sürməyi, svitaforda dayanmağı, sürücülük. Məsul həm də özün üzərində yazılır ki, hansı avtomobilə yəni yararlıdır bu, hansı avtomobilə olar olmazları var da bunların. Burada, turbo mühərriklərdə yəni yağ daha da yüksək səviyyəli olmalıdır ki, full sintetik mühərriklərdə hansı o çətinliklər var da, onlarda mühərrikdə öz özləridir, öhdəsindən gəlsin o, hansı ki o gərgin temperaturlar yaranır orada avtomobillərdə. Avtomobil istifadə edəndə yəni o demək deyil ki, turbo mühərriklərdə onun fasilələri var, onun yəni qovulma dərəcələri var. Bunların hamısına dözməlidir. Usta necə yağdır bu? İstifadə eləmişsiniz mi? Çox bana gözəl yağdır. Bu yağdan yəni biz istifadə eləmişik, çox gözəl yağdır. Yəni biz, təcrübədə olan bizim usta yağ, kimi yəni bilirsiniz ki, hansı yağ yaxşıdır, hansı yağ pisdir. Ancaq yenə dediyim kimi, o bunu məsələn götürüb hansı mühərrikə tökməlisən, onu bilməlisən. Amma bunu dizelə tökməyə icazə vermir. Nəyə görə ki, fərqi orada nədir? Ən çox onu bəzi yerdə sual verirlər ki, fərqi nədir? Dizeldə, benzində, yağda tökürəm ora. Dizeldə DPF təmizləyici olan avtomobillərdə sajvı filtr, his filtri deyilir. Yəni quluşdelin bir hissəsidir. Orada tıxac yarandığı halda, qaza bərk basanda gərginlik yaranır. Yəni çıxışda, tüstünün çıxışında gərginlik yaranır. O hissin bir miqdarı yağa qarışma ehtimalı var. Qarışır da. O qarışdığı halda yağ tərkibini dəyişməməlidir. Yəni onun tərkibində olan minerallar ona icazə verməlidir ki, o yağ işini davam edəsin. Mövzumuz Mercedes-də fırana-fırana gəlir çıxdı yağın üstünə. Mercedes barədə yəni çox şey danışmaq olar. Mercedes elə bir sinifdir ki, elə bir avtomobildir ki, yəni bunun dünyada, yəni bunun istifadəsi hər yerdə var bu avtomobildən. Yəni bu yox yeri yoxdur da. Yəni elə bir ölkə yoxdur ki, orada Mercedes yəni olmasın. Nə hər avtomobilin özünə görə çətinlikləri olduğu kimi bunun da indi hardasa deməzdim zəif yeri. Yəni nasaz yeri ola bilər. Avtomobil əgər istifadə olunursa nasaz yerdə olmalıdır. Lazımı qulluqlar olsa, yəni o bir o qədər də incitməz. Amma bir balaca bu kuzaların dözümlü, dözümsüz söhbətləri var. Yer siniflərində əlbəttə ki. 3-5 motor biraz daha dözümlü, yoxsa biraz aşağı motor. Bəli, hal-hazırda ən çox şikayət olunur 651 dizel avtomobillərdən 2-2 CDI. Niyə? Onların soyutma sistemində plastmas detallardan çox istifadə olunubdur. Yəni o da əks orada məqsəd var da avtomobilin çəkisini azaltmaq. Yəni buyur, motorun içində plastmasdan istifadə edib maşının çəkisini azaltmaq. Tək içində yox, üzündə çox istifadə olunur. Soyutma sistemində, axlajdeniya sistemi. Radiatorun patrubkalarıdır, kollektorlardır. Müəyyən gözümlə gördüm, ekstra şeylər orada hamısı plastikdən. Həm də doğrudan o gözəl bir söhbət edəyədi, mövzuya çıxılır. 651 mühərriklərdən söhbət gedir. Doğrudan da onların elə bir şeyi var ki, yəni avtomobilədə yerində avtomobil çox işlətmək olmaz. Yəni yağla su onların gedə bilir fasiliyə, onlarda datik var. Yağla su sonra bir ki, yerində işləyən vaxtı o təzyiq qalmamaq üçün açır, yəni deyək də, kartelə də, belə deyək də. Yağ sənlə, yağ sənlə, belə aparatla qayıtmaq üçündür. Yerində çox fasilələrlə, yəni... Amma gedəndə problem yoxdur, daha arası yoxdur. Amma yerində işlədimizsə, məsələn, bir müddət işlədimizsə, mütləq yerində bir iki dənə, yəni, belə deyək də, qaz vermək lazımdır ki, o yağlanma sistemi başlasın, sonra istifadə eləmək lazımdır. Yoxsa o çatdırmır. Bunu hər sürücü bilir. Çoxu demək olar ki, bunu bilmir. Onun üçün o mühərriklərdə tez, yəni... Yaxşısın yanımıza gələn... Çox bahalı, yəni bir mühərrikdir. Müştərilərə məlumat verirsə, bir şey var. Əlbəttə ki, sonra görürsən... Əlbəttə ki, şeyləri çalışırdı ki, məlumatda olsundur. Hər görürsə, hər bir şeyin incə məqamı var, incə bir nöqtəsi var. Hər avtomobildə olan kimi o mühərriklərdə də var. Oldu 3-5 olsun. O nasazlığın səyindən danışırdıq. O nasazlıqlar niyə bizdə baş verir? O plastmas hissələri mən ona görə stat gətirdim ki, plastmas detalların, plastik detalların ömrü açıq havada, məsələn, bir torpağın altında saxlayarsan, üstünü izolyasiya verərsənsə, 40 il 50 il ola bilər. Amma açıqda oksigen dəyən bir yerdə plastik əşyaların, detalların, qızıb soyan detalların qurumalar ömrü olur. 7, maksimum 8 ildir. Bizə də həmin avtomobillərin yenisi gəlmir. Hamısı ikinci əl Avropa bazarından gəlir. O artıq istismar müddətini başa vurmuş bir avtomobildir. Ölüb gəlib.
ölmək üzrədir, deyək ki, reanimasiyada. Demək olar ki, onlar... Hə, gəlir burada, onun avtomatik özüm bilməlisən də, müştəri olaraq bilməlisən ki, mən bunu alıramsa, bunun bu xərclərə mən hazır olmalıyam. Əfsuslar olsun ki, çox adam ona fikir vermir, ona diqqət getirmirlər. Hə, onu dirilən maşınlar. İkinci əl maşın olan dir təzə maşın almışlar. Hə, Mercedes, 1 milyon bunun qarantı var, mən bunu sürəcəm. Amma şərtlərin qarantını vardı orada. Avtomobilə gərək istifadə edin düzgün yağ seçimi, yəni prem yanacaqdan istifadə eləməlisən. Yəni o tələbi ilə, tələbə uyğun eləsən, avtomobilin əlbəttə. Onu, yəni istehsalçı deyir, 1 milyon sənə zəmanət var. Ancaq söhbət edir ki, onun tələbini də eləmək lazımdır ki, istehsalçı o tələb ilə deyir, yəni bu 1 milyon zəmanət var. İstifadə olduqdan da, avtomobil elədir ki, nə qədər istifadə olunur, o qədər demək olar ki, detallarında sıradan çıxma vaxtı gəlib çatır. Bu bizim sürücülərin də belə deyək də, bir çıxış variantı yoxdur da. Yəni, onun imkanı çatmır almaq, amma məcburdur ki, yəni, oradan gələn maşını... Mən deyərim, ucuzluğuna alınmasınlar da. Çoxu indi bu dəqiqə yoxdur, olmadı. Gedir ucuz alırlar, ikinci avtomobildir də. Gücü ona çatır alır, o da ki... Belə deyək də, o qaçınılmazdır, onun variantı yoxdur. Yəni, insandır, baxır, ondan həvəslənirdi, bu zövqlü. Yəni, deyək ki, məndə də olsun. O problem deyil. Sadəcə onun gələcək xərclərinə hazırlıqlı o. Bu, pis avtomobildir, xarab oldu. Yəni, elə bir şey... Pisi deməzdim, var yəni. Sport, bu dəqiqə gənclərimiz sport avtomobilləri daha meyillidirlər. Yəni, demək istəyirək, yəni kupe olsun, olsun, yaxşı olsun, böyük mühərriklərə sahib olmaq istəyirlər ki, yaxşı olsun da, yəni bu hansı bir yürüşdə, bu istədiyi manevr qaydalarında buna ləzzət eləsin. Amma o fikirləşmir ki, bu əyləs qəlibi gərək orijinalını qoyulsun. Yəni bu yürüşü getdiyi qədər də bunu dayanmağı da var axı. Hansısa bir qaydada biraz sürücü istifadə edir, başda əyləsdə temperaturlar artmağa, əyləs mayələr qızır, demək olar ki, əyləs sistemi yoxa çıxır. Yoxdur əylət. Gedir arzı qəzalara səbəb olur. Bunu demək o deyir ki, mühərrik yağıdır, əylət sistemidir. Bunları, yəni, əgər sən bunu deyək ki, yüksək səviyyədə sürürsənsə, istifadə edirsənsə bu avtomobildən, gəlir onun texnik şərtlərini də sən o qəbul edəsən ki, bu olmaz. Sürücülər bir də görsən ki, yəni benzin motorları bəyənmirlər bu 212-lərin. Benzini bəyənməyirlər, dizelə. Daha çox dizelə üstünlüyü verirlər də. Nədir bu sir? Dizel birincisi... Yoxsa belə bir sir yoxdur. Mən deyərdim, qənaət ancaq yaxşıdır. Adam var dizeldən ümumiyyətlə zəhləsi gedir. Qəşək bir maşın təkcə... Yox, dözümlü baxımdan deyirəm mən. Yəni, rasxod, belə deyək də... Dözümlüyə qalsa, hər iki benzində də olur, dözümsüzlüyü yerə dizeldə də olur. Yəni, bu ikisində də var. Sadəcə mən fikirləşərdim ki, çoxu qənaət üçün. Benzin də dözümlüdür. Hər ikisi dözümlüdür. Sadəcə fikirləşdim ki, qənaət üçün dizeli seçim edirlər. Dizeldə belə bir, yəni avtomobildə bir şeylər də var, sir də var ki, onların bayaq şahinəsi çox gözəl qeyd elədi. Qurumlar yaranır bunların sayısında, yanacağın qurumu yığılır da, o daha çox qovulmağa meyilli idi ki, o qurum orada ilişib sajıda qalmasın, qovulmaq üçün. Dizel çox adam əksəriyyəti dizel alır, dizeli yəni haradasa deyək ki, çox asta sürür. Yəni bununla özündə fikirləşir ki, mən bunu daha da qovsam, daha da artıq problemlərim çıxar. Amma arada qovulmalı ki, 5 kilometr, 3 kilometr sürür. Hansı ki, o yığılıb, deyək ki, o sajıda o qurum qazları yığılanda, fikir vermişsiniz, orada YGR sistemi var, atrabotlu qazların. YGR sistemi var da, elə bir ki, deyək ki, götürü təzdənindən bərpa eləyir ki, ekologiyamızı təmiz saxlamaq üçün. O da ki, yəni o yanmır axı artıq, orada tıxat yaranır, yananır. Bir dən görürsən ki, bu qalınlığında, yəni... Qurum çıxır. Hə, qurum çıxır, yəni dolur onu yüb təmizə. Haradasa, yəni... Hətta hava kollektorinin içində də yığılır, baxsan ki, oradan dizel əsas ən çox bol oksigen lazımdır da, dizeldə... Qısa yollar üçün dizel demək olar ki... Qısa yollar üçün daha da, yəni mən deyərdim ki, dizel qısa yol üçün elə şeylə daha çox yaranır. Yəni bu əşdə magistral yol, yəni deyək ki, trans yollar olsun. Belə deyim də, daha çox istifadə olunan avtomobil kimi nəzərdə atılır? Məsələn, dizelləri belə götürürsə, hansısa bir uzaq yol. Vaxtı ilə dizellər ancaq ağır texnikalara quraşdırılır. Nəyə görə ki, o daim işləyir. 24 saat işləyə bilən bir mühərrikdir. Dizel əslində pis mühərrik deyil.
O az işlediği vaxtda vəli sıra düzdürdü. Bəli, nə qədər az işlədərsənsə o qədər tez sıradan çıxar. Müştərilər zaman zaman baxırlar ki, yaxınlaşırlar ki, avtomobilimi dəyişmək istəyirəm, dizel almaq istəyirəm. Mən həmişə onlara sual verirəm ki, gündəlik sürüş kilometriniz nə qədərdir, nə qədər yol sürürsünüz? Deyir, heç nə, çıxıram evdən, gedirəm işə, axşam da qayıdıram evə. Deyirəm, başa düşdüm, getdiyin yolun məsafəsi nə qədərdir? Qısa sürürsünüz. Deyir, oradan işimə haradasa 6 kilometr, 7 kilometr. Deyirəm, qardaşım, sən o avtomobili alma. Yəni, sən orada qənaət heç nə udmayasın, heç nə almayasın hələ. Əksinə, o zərər verəsən, atanın tez sıradan çıxacaq. Dizel qatı yanacaq olduğuna görə, o mühərrikin daxili yanma temperaturu ki, deyirik, 87 dərəcə, 90 dərəcə mühərrik tam qızmalıdır ki, yanacağın tərkibində olan su olur da, belə deyim. Bəzilərində, Şahin su çox gözəl dedik. Ya qapaqlan açanda görürsən, orada nəsə kondisat yaranıb. Kondisat yaranıb. Əməl baxışı ağ rəngdə damcılar. O qısa istifadə eləməkdən olur. O salyarkanın yanacağın da tərkibində olur. Ona görə Avropa maşınları burada dizel sistemində də əziyyət çəkirlər. Ona görə ki, bizdə standartda Euro dizelimiz yoxdur. Yəni, yüksək təmizlənmiş yanacağımız yoxdur. Yəni, o olsa avtomobil mühərrikin də ömrü uzun olar. Farsunkalar da çox gedər. Termostat sistemləri düzgün işləmək. Ona görə həmçə məsələk görürük ki, benzin yanacaq mühərrik alsınlar. Əsərətlə, o diqqət eləmək. Hər yana onu diqqət eləməlisən. Termostat sistemi. Gəlir görürsən, müştəri harası gedir yağ dəyişmə məntəqəsində, harasa hansısa bayaq qeyd elədiyim ki, krişkanı açır, baxır, görür, ağ rəngdə nəsə yığıb. Yox, mütləq get mühərrik tutasın yanına, burada nəsə suallar var. Mən bunun yəni, yağını dəyişə bilmərəm, get bəlkə haradasa, deyək ki, antifriz qarışır buna, nəsə qarışır, qeyri-maye qarışır, bunu baxmaq lazımdır. Yəni, gəlirsən, soruşursan, istifadə qayıdır, görürsən, işte, mühərrik tam qızmır. Mühərrik deyən termostatda nəsə qızmır tam. Sürdüyü yolda qısa. Mühərrik hazır müəyyən temperatur almalıdır ki, içərisində qurusun o. Hansı kondensatlar yaranır da. Qış rejimdə insan adi öz ağzından belə par çıxır. Mühərrikə qızmalıdır ki, o, hansı ki o par yaranan, o qurumalıdır, tam qurumalıdır o. Bizim bədənimizdə 36 dərəcədir, soyuq havada o 36 dərəcədən par verir. Mühərrikdə olur 300-500 dərəcəyə yaxın temperatur yaranır qurulu sistemində. Xaric etmə sistemində. Orada yaranan uca kondensatı şeyi başlanıcı necə par çıxır. 212 kuzuları nəyə görə müəyyən şeylərini pisləyirlər. Bu plastik sisteminə keçmək 2005-ci ildən bu tələbat yarandı. Yəni bu tələbat tək Mercedesin üzərində deyil. Məsələn, BMW-yə baxsaq eyni sistemdir, Audi-yə baxsaq eyni sistemdir. Yəni, plastmasdan gedişir. Əlbəttə ki. Bütün avtomobillərdə onların içində, dünya standartında belədir, bir dənə Yapon avtomobillərindən başqa, Asiya avtomobillərindən başqa, qalan dünya standartında o sistemdən işləyir. Ona görə ki, bu bir rəqabətdir də, dünya bazarında o rəqabətə uyğun getməlidir. Ona görə də orada o 2005-ci ildən avtomobilləri elə bil ki, yüngülləşdirmək, daha çox güc əldə eləmək, məsələn, kompresor sistemindən keçdilər turbo sisteminə benzin mühərriklərdə. Əvvəl kompresor mühərriklər gəlirdi, 2005-ci ildən sonra keçdilər onu. Turbo daha da efektlidir, yəni mühərriklər daha da efektlidir. Mühərriklərdə o alüminium, çuğun sistemləri ləğv elədilər, onu əvəz elədi. Məsələn, blokun içində elədilər, çuğunu ləğv elədilər, elədilər monolitini tökmə blok, elədilər düraldan. Daha yüngüldür, kompozit material. İndiki vaxtı karopkaları varsan ki, 3 nəfərə güclə düşürdərdik. İndi bir nəfər götür, belə düşürsün ki, içinin mexanizmi çoxdur, ancaq onu sökdüyündə üz korpusunu götürürsən, belə bir barmaqla belə qaldır. Yəni ki, varsan ki, 1 kilo çəkisi yoxdur. Əlbəttə. Yəni, kompozit materiallara keçiblər. O da ki, öz növbəsində mühərrikin gücünü artırır. Yəni, dövrün tələbi odur, güclü, sürətli avtomobil istəyirəm. Amma çəki nə qədər ağırlaşarsa, çoxalarsa, mühərrikin o gücünü sən hiss eləməyəsən. Ona görə çəkini də azaldırlar. Ondan əlavə də yanacaq sərfiyyatı, qənaətcil avtomobil. Elə bir güclü istəyirsən, amma qənaətcil olsun. Hə, bunu necə eləyə bilərsən? Mümkündür. Mümkündür, o həmin tipdə də. Onun bütün detallarını, hamısını yüngül materiala keçirsin. Mercedes əslində dünyada ilk dəfə avtomobil dünyaya təqdim eləyən Mercedes biri də Mercedesdir. Yəni, həmin ərəfələrdə 1880-ci illərdə avtomobillər artıq istehsala başlamışdılar.
1886-cı ildə də Mercedes istehsala başlayıb, 3 təkərli, daxili yanma mühərrikindən, 3 at gücündə. Sürəti təxmini 18 km civarında, onun bir avtomobil icad edilir. Yəni, 3 təkərli avtomobil necə həmin dövrlərdə at arabaları da var idi. Əslində, onunla hərəkət olunurdu da. Bu, Carl Benz bunu icad edib avtomobili, onun əl işləridir. Sonra fikirləşir ki, bu atlı arabalardan bir mühərrikli bir araba yaratmaq. Daha uzun yol getmək üçün. Bunu yaradır, elə bil ki, birinci testində tormuz əyləc sistemi o vaxtın düzgün olmadığına görə gedir, girir divara. Başqa materiallar istifadə edir. Paddoşdan, zaddan belə yəni şeydən istifadə edə bilər ki, düzəlsin də əyləc sistemi olsun da bunun. Təqdimat alınmadığına görə o texnikin asazlıqlarının üzərində əlavə bir il yenə işləyir. 1901-ci ilə, birinci ilə deyəsən. Şahin isə onda Mercedes-in adı qoyulmuşdu. O, yox. Qız söhbəti var idi, qızın adını qoyuldu. Mercedes adını alıbdı 26-cı ildə 1974-cü ildə. 74-də olub. Bəli. O da Avstriyanın Fransadakı səfirinin qızının adı olubdur. Bəli. İlk dəfə ABS, yəni əyləc sistemin Mercedes-də demək olar ki, yəni avtomobil mövcud olub. Ən yəni ABS sistemi, ABS sistemi belə bir sistemdir ki, deyək ki, avtomobil istifadə edirsən, deyək ki, sağ təkər deyə düşüb palçığa, sol düşüb buza, bu birisi düşüb nəyəsə, digər fərqli şəraitlərə düşüblər də belə deyək də təkərlər. Hər şəraitə fərqli-fərqli düşsə belə, ABS sistemi onu eyni tənzimləyir. Yəni necə, görür, bura sürüşür, oranı azaldır. Sürüşən təkəri kilitləşməyə qoymur. Elə bir şərait yaradır ki, avtomobil, yəni avtomobil, deyək ki, səmtin dəyişmir də avtomobil. Yəni hansı qaydada gedirsə, o qaydada da onu tənzimləyir. Və qaz pedalda da deyək ki, belə, onu sürücü deyək ki, özünü itiribsə, deyək ki, ayağı polunu qaza gedibsə, yenə də qaz sistemi dayanacaq, o istədiyi sisteminə qurulur, avtomobil hansı vəziyyətdən çıxar, ondan sonra öz qaydasında yenə təkrar işləyir. Usta, yağın soyutma radiatoru, yəni bu kuzalarda problemlər olur. Yenə də bayaq deyirəm, antifrizlərə görə bu daha çox sıradan çıxa bilir, yəni daha çox sürümələr gedir. Ən birinci düşmanı antifrizdir, bəli. Bunu o üçün nəzərdə tuturlar ki, avtomobil istehsalçıları. Avtomobil deyək ki, hansısa bir soyuq, mənfi aşağı olan ölkələr üçün daha çox onu önəm verə bilər ki. Avtomobillərdə hansı yağ çəni var. Yağ çənində avtomobil deyək ki, mənfi 40, 35, 25 dərəcələrdə yağ dona bilir. Yəni, avtomobilin üzərində dona bilər. O yağ radiatoru avtomobil, deyək ki, temperaturu 92-dirsə, deyək ki, 92 dərəcədə onu isidir. Yəni, o yağ o dərəcədə olur ki, donmasın yağ, o nəzərdə tutublar onu. Ki, o radiator ona kömək eləmək olur da, bu barədə deyəm. Onda ki, istəyirsən, pastəyəni temperaturda işlədiyinə görə onun, yəni, çipkəzləri olur, ola dəyişir. Tutulur, o problem də ondan yaradır. Sandik deyilir arasında, onlardan bıraxır, sızmalar olur, yağ, tez-tez buna rast gəlmək. Əsas o, qış aylarında rast gəlinir ki, yağ səhər-səhər istəyirsən, biraz qatlı şəraitdə olur. Səhər-səhər deyək ki, biraz oradan sızmalar olur, sonra dayanır. Qızandan sonra rezini yumuşaqlaşır, biraz yumuşaq olur. O götürəndə, yəni, o isti ölkələr üçün əlverişli deyil. Amma soyuq ölkələr üçün daha yaxşıdır. Əlbəttə ki, soyutma sisteminə mütləq baxmaq lazımdır. İçəridən çürümələr gedir, gördün, mühərik artıq içərisində su dolma olur mühərikin. Çürüyür, harca sızmalar olur. Yağ suya qarışır. Yağ suya qarışır, atırsan, qarışır. Əsas şəhətdə ondan olur ən çox. Ehtiyat paçokunu açıb baxanda görsən, bəzi hallarda çox rast gəlmiyor. Əməlli başı yağ daşır oradan. Həmin o radiatorun, yəni, törətdiyi fəsadlara görə olur da bu. Yağ, orada deyək ki, harca bir çatlar əmələ gəlir, ya çürüm əmələ gəlir, o yağı doldurur paçoka. Hansı ki, ehtiyat paçokuna. Bunları haradasa insanlar var, heç müəyyən vaxt baxmırlar. İstifadə edirsə, onda ailər ki, usta gəlir ki, hansısa nəyisə mühərikin yağını dəyişin, deyirlər, mühərikin yağı yoxa çıxıb, harca bir ikidir, əskidir. İstərsəmiz axtarış eləmək, bahara gedə bilər. Yəni, biraz tez şəraitdə itməyi, yəni mühərik bu yağı yiyə bilməz.
Açılsın ağzı, yani sual yaranır, açırlar, kırışkan bakırlar böyle. Həmin yağ 2 litre deyək ki, gelip dolub antifrizin içerisinde, soyutma sisteminde dolub. Ve böyle şeyler olur. Onlar da yani her şeyi vaxtında karşısına alanda. Onu da artık yağ deyəndə, o özü bilirsiniz, şahin üstüne onu yumaq, təmizləmək. O çətin məsələdir də. Deyək ki, çox əziyyətlər verir. Müəyyən düzdür, yumaq üçün yani maddələr var, yuru. Ancaq nə qədər olmaya borular, yağa dözümlü olmayan borular olur. Elə əziyyətli işlərin içində bir sən adam bütün əlin, ayağın, vaxtı, üstün, başın, hər yerin vaxtında gedir. Bir günə, iki günə əmələ gələn bir şeydir. Bütün adam biabırçı vəziyyətə düşür. Ama söhbət həmin prosesdən gedir. Amma qiymət deyəndə, sən onun üçün artıq qiymət deyə bilmirsən. Nəyə görə ki, balaca bir şeye o kadar şey, müştəri deyir ki, neyinəmsən, bir tane radiator dəyişmirsən de, o yüzde olan bir şeydir. Ama sistemi yüb təmizləmək çox çətindir. Hə, yüb təmizləməyi onun için sənə qiymət verilmir. İstər istəməz. Əslində baha görülmür, yani her şeyin öz növbəsi var. İndiki şükür Allaha, o əvvəlki vaxtlar var idi ki, ustaların qıt vaxtı idi. Usta da tapmaq çətindir. Bəli, qiymət hər özünə uyğun qiymətdir. Rayonlardan, Şəmkirdən, nə bilim, Tərtərdən avtomobili varsa dururdu, gəlirdi Bakıya ki, bunu təmir elətdirəcəm. Amma indi ona ehtiyac yoxdur. Heç məsələn Nizami rayonu, heç Nəsimi rayonuna müraciətə gəlmir ki, bu usta burada. Əlbəttə, hər rayon özünə görə. Öz rayonunda var. Normalda yəni konkret bir məbləğ yoxdur ki, yəni bu desin ki, bundan aşağı mən eləyə bilmərəm. Yox, bəzi ustalar var ki, gözündən yəni o qiymət o, yəni mən. Amma bu gün elədi ki, İnternet dövründə hamı bilən şeydən məlumatlıdır. Standart qiymət hamı bilir ki, yəni bunun qiymətidir. Yəni hardasa görürsən elə bir görülməyən iş var. Yəni heç kim bacarmadı deyək ki, belə işlər kimi qiymətdən elektronika sahəsində. Yəni beyin təmirləri, nə belə şeylərdə görürsən, nə ustalarda dəyişik qiymətlər olur. Şahin usta, Vəli usta, Avtosistem adından sizə təşəkkür edirəm. Gəldiniz, əziyyət çəkdiniz. Verilişimizin sponsoru Evrol yağları idi. Çox gözəl məhsuldur. Yəni istifadə etməyə dəyər. Bununla verişimizi sona çatdırırıq. Sağ olun, salamat qalın.